Samux rayonunda günəbaxan bitkisinin əkini başa çatıb. Artıq sahələrdə günəbaxanın alaq otlarından təmizlənməsi və seyrəltmə işləri gedir. Fermerlər bildirir ki, məhsulun çox olması üçün günəbaxan bitkisini 4 dəfədən artıq suvarmaq lazımdır. Əgər suvarılma vaxtında aparılarsa, hər hektardan 3-4 ton məhsul götürmək olar. 4 dənə suyu olur, yaxşı olsa 4 suyu olsa yaxşıdır. 3 suyu da vururlar, 2 suyu, 1 suyu vuranda da baxsın ki, semişki o qədər də yaxşı inkişaf eləmir. Təbiidir ki, onun məhsulları da yaxşı olur. 15-18 kilondan səpilirsə də, bunu 15 dənə səpilməli əslində, 18 dənə səpilirlər ki, bunun itəni, batanı olsun. Seyrəldəndə də yəni ki, həmən istədiyin yeri, ara məsafəsini qoya biləsin. Fermerlər isə əkdikləri günəbaxan məhsulun becərilməsində bəzi çətinliklərlə üzləşdiklərini bildirirlər. Təsərrüfat ilə məşğul olanda semişkə günəbaxan əkirik və bu günəbaxan əkəndə də bunun yəni yaxşı qulluq eləyəsən ki, yaxşı da məhsul götürəsən. Bunu da arata əkirik, su olmur, arata əkirik. Belə çətinliklər olur, yəni artsan sahada. Sel olmayanda bir-birinlə, məsələn, camat çətinliklər çəkir. O deyə su mənimkidir, bu deyə su mənimkidir. Samux rayon İcra Hakimiyyətinin başçısının aqrar məsələlər üzrə müavini Şakir Məmmədov bildirdi ki, sahələrin suvarılmasında problemlər yaranarsa dərhal aidiyyəti qurumlar tərəfindən aradan qaldırılır və kəndlilərə məhsulun satışında da köməklik edilir. Əkin olan yerdə problem də olur, yəni belə problem olmur. Bu, vətəndaşlar arasında növbəli yaranır, yəni subahsan dairəsi hansısa bir xətti nasız olarsa təcil onun təmirinə ehtiyac duyularsa rayon tərəfindən təcil suvarma sistemi tərəfindən həmin işdə çətinlik aradan qaldırılır və bundan əlavə Gəncə çayından sel sularından bu gün hal-hazırda istifadə olunur. Hazırda çayda da su var və sel sularından ən çox sel sularından istifadə olunur. Günəbaxan bitkisi iyul-avqust aylarını çiçəkləyir. Sentyabr-oktyabr aylarında isə artıq yığılmağa başlayır. Qeyd etmək lazımdır ki, günəbaxan kimi yüksək keyfiyyətli yağa malik bitki çox azdır. Buna görə də o dünyada xüsusi yer tutur. Cümşüd Məmmədov, Fuad Nazimoğlu, Emin Quliyev, TTV Samux.